Nəsə bir ara getdik kirayədə yaşadıq. Sonra dedim ki, bəs anan təkdir. Sən onun bir oğlusan da. Dedi ananın ad günüdür. Dedi ananı tək qoymayaq. Sürpriz eləyədi ona. Dedi ananın yanından köçək ora. Bilirsən necə də olur? Bir ailən olduğumu bilmirdim ümumiyyətlə. Yəni mən ərə getmişəm. Bu qanuna dediyi olmalıdır. Məsuliyyəti hiss eləmirdin. O məsuliyyəti mən hiss eləmirdim. Ata-anaya hər şey demək olmaz. Nə olurdu anama, atama deyirdim. Gələ deməzdim. Deməsəydim bəlkə də indi həmin adamla yaşayardım. Qaynana kinosu var ha. Qaynanam sən demə, filmə baxırmış, ağlayırmış. Ay, of afət, afət gəlsin, afət gəlsin. Qəşəng hər şey yaxşı keçir dedim, amma mən gedim həkimə. Dedi ki, hə, başqa həkimə getmə. Qohumumuz var, o həkimin yanına get, yaxşı həkimdir. Getdim həkimə, həkim mənə dedi ki, səndə heç nə yoxdur, yoldaşın gəlsin. Hər şey də bundan sonra başladı. Gəldim qaynana dedim ki, mama, şad xəbər, məndə heç nə yoxdur. Dedi ki, oğlun gəlsin, yoldaşın gəlsin. Oyda. Qadın, mən 9 qarın uşaq dünyaya gətirmişəm. Qızlarımın hərəsində neçə dənə uşaqları var. Oğlum sənin üçün yəni, sonsuzdur demək istəyirsən. Sən mənim oğluma şər atırsan. Səndə amma oğlu bilirmiş ki, onda problem var. Dedim ki, heç kimə deməyək ki, səndə problem var. Gəl bir yeni doğulan uşaq götürək, amma indi götürməyək. Gedək göy harası əmim gilə, Rusiyaya gedək, xarici ölkəyə köçək. 2 ildən sonra gələk, göy uşağı mən dünyaya gətirmişəm. Yəni buna da hətta razılaşdım. Dedi, yox, lazım deyil. Qaynanam dedi, get anangildə, indi sən ananın həkimi. Qohumlu səni müalicə eləsin. Gəldim anam gilə müalicə almağa. Gözlürüm. Xəbər yoxdur. Mənə zəng elədilər ki, xəbərim var. Bəs qaynanan öz xala bacısı qızını bəs gətirib evə gəlin kimi evdə yığıncaq eləyiblər. Bəs nəsə də evlənib. Atam anam getdi, cəhizləri götürdü, gəldi. Bir gedib soruşmadınız ki, bu belə şey olur. Tapa bilmədim, yox. Heç kimi soruşmadı. Heç kimi atam çox qürurluydu. Sən oğlanı tapıb soruşmadın ki, tapmadım oğlanı. Atam qoymadı. Cəhizlər qayıtdı. Cəhizlər qayıtdı. O mərhələni necə keçirdin? Çox pis olmuşdu. Mən həmin qızı da görürdüm evdə. Bizə gəlirdi, bilirdim olan qohumudur, nə bilim saçını fenləyirdim, belə yəni tanıyırdım qızı. Artıq onlar yaşayırdılar bir yerdə. Bir dəfə o qızı gördüm avtobusda. Oturub qabaqda, durdum ayağa, gəldim dedim ki, sən mənim evimdə xoşbəxtsən, mənim yatağımda xoşbəxtsən, utanmırsan sən deyirəm. İndi sən xalan səni alıb deyə bilmirsən ki, bəs cəmaatın qızı rəsmi nikahda sən mən heç nə bilmirəm, Mənim qaynanam məni bəyənib. Məni də qaynanam bəyənmişdi. Sən də orada axıra kimi qalmayacaqsan. Şimdi nəsə də dava elədi orada. Əslində o mənim evimi yıxmayıb, qaynanam eləyib. Getdik oğlanın yanına. İkimiz də. Oğlan işlədiyi yeri tapdım axırı. Neçə aylardan sonra. Mənə görən kimi mənə Masi deyirdi. Ay Masi, nə edirsən burada? Belə sevinə. O O ərəfində gizlin mənlə görüşürdü ki, mən səninlə barışacağam. Məndə də o özgüvən yaranmışdı ki, hə bu mənlə gəlib barışmaq istəyir. Atam da dedi ki, barış onunla da. İstəyirlər də barışsın. Evlənsə belə barış. Yəni o çünki rəsmi nikahda mənləndir. Mən çünki həm də görürdüm ki, boşanandan sonra evdə o deyiləm də, çılğınlığımı burada eləyə bilmirəm. O mənim ağzımdan çox oynayırdı. Nəsə məni gördü, onu da gördü. Dedi ki, sən get evə.